yaşayacak. Vətən müharibəsi qəhrəmanı kapitan Ceyhun Aydınoğlu Həsənov etaf olunur. Qarabağın qapısını ilk açanı Ceyhun oldu. Düşmənlərin ilk gücünü məhv eləyən Ceyhun oldu. 80 nəfər igid ilə düşmənlərə od yağdırdı. Füzuli bir qala idi, ilk işığın o yandırdı. Düşmənlərə nifrət etdi, döyüşlərdə öndə getdi. Tək başına o qəhrəman düz 3 postu məhv elədi. Əskərləri xilas edib, özü qurban getdi Ceyhun. Öz canını vətəninə fəda etdi. Şəhadəti seçdi Ceyhun. Ürəyində vətən eşqi, ata eşqini üstələdi. İki ikiz balasını bir doyunca o görmədi. Nə Cavidan, nə də Cahid bir yol ata söyləmədi, bir anana ağlar qoydu. Vətənini seçdi Ceyhun. İgid oğul, mərd qəhrəman, vətənin oğlu oldu. Qələbəni görməsə də, ilk qələbə onun oldu. Sən ağlama, mərd Ceyhunu vətən üçün verən ana, sən analar anasısan, torpağını sevən ana. Sənin oğlun tarix yazdı, adı qaldı dilimizdə. Azərbaycan yaşadıqca, yaşayacaq qəlbimizdə.